Allahümme salli ala Muhammedin ve ala Muhammed. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين الصلاة والسلام على رسول الله سيدنا ونبينا وطبيب قلوبنا وشفيع قلوبنا أبي القاسم مصطفى محمد اللهم صل على محمد وآل محمد وأزجل فجر وعلى آله الطيبين الطاهرين المعصومين سيما بقية الله الأعظم أرواحنا لهم فداء رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي قال رسول الله صلى الله عليه وآله وسلم إن الحسين مصباح الهدى وسفينة النجاة صدق رسول الله السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك عليك من سلام الله أبدا ما بقيت وبقي الليل والنهار فلا جعله الله أخر العهدي مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين İmam Hüseyin Aleyhisselam'ın matem günler başlayıcı günler İmam Hüseyin Aleyhisselam ve 73 şühedanın haç müteherrullarına salavat şimdi. Allahümme salli ala Muhammed ve ali Muhammed ve zilfere Allah Tebareke ve Teala lütfedip, inayet edip bizlere ömür verin ki İmam Hüseyin Aleyhisselam'a gözyaşı düşmeye bizi mahfil edin. Bunu her revayla dert çilemişiz. Allah Teala bu her revayla ikramı günahlarımızı bağışlasın. Amin. Özümüzü İmam Hüseyin Aleyhisselam'ın kapısından eksilmesin inşallah. Amin. İmam Hüseyin Aleyhisselam'ın ki Muharrem günün gecici Muharrem ayı İmam Hüseyin Aleyhisselam'ın ki təzəsi başlayır. Burada insanların boyunda bir neçə dənə vəzifə var. Onlardan birisi də budur ki, insan bu əzadlarının əhəmiyyətini başa düşər. Bir var ki, neçə cürə yanaşma var İmam Hüseyin Aleyhisselam'ın bu matəmdə neçə cürə yanaşma var. Bir var ki, həmşə Həsən, Hüseyin, Zeyd, Lankəs, bu əzadlarının məclisində iştirak edir, hər gün məclisində dərs edirlər, mən də onlardan biriyim. Onlara söz vermişim, hər gün getməli. Bir də yox, var yox, bu insan evindən sadıq niyyət budur ki, gedirəm İmam Hüseyin Aleyhisselama əza saxlamağa. Evindən çıxanlara bu niyyətdən çıxır, bu addımlarla addımlayır, gəlir İmam Hüseyin Aleyhisselamın məclisində cəmaatı sayını çox edir. Çox alır. Bir də var ki, insan həqiqətən elə bilginən ki, gündəlik boyunda olan işi kimi, vəzifəsi kimi İmam Hüseyin Aleyhisselamın məclisinə əhəmiyyət verir. İmam Hüseyin Aleyhisselamın məclisini rövləndirir. İmam Hüseyin Aleyhisselamın məclisinin bu qədər əhəmiyyəti, bu qədər yəni geniş şəkildə insan buna rövmək verə, insanın boyunda böyük bir vəzifədir. Biz İmam Hüseyin Aleyhisselamın adını çəkəndə nəinki bir yaşlı, qoca bir kişi ki gözünün qabağında Əliyə Əkbərini şəhid edirlər, Əliyə Əkbərini şəhid edirlər, məzlum bir ağanı gözümüzün qabağına gətirir. Amma İmam Hüseyin Aleyhisselamın adını çəkəndə biz bunu başa düşməliyik ki, bir ağa ki,
həmin o ağanın vilayətindən tam şəhadətinə qədər bütün mələklər həmin onun ixtiyarındadır. Onun qulluğundadır üzr istəyir. İmam Hüseyin Aleyhisselamın qulluğundadır. Hazreti Mikail, Hazreti Cəbrail İmam Hüseyin Aleyhisselama beşikdə baylaydı. Açıb Lahiyyə Müqəddəsəni oxuyun. Səhifəyi məhdiyə kitabında Lahiyyə Müqəddəsəni tərcüməsində baxın. İmam Zaman Aleyhisselam İmam Hüseyin Aleyhisselama rozədir. Başdan ayağa o müsibətləri orada yad edir. Bir ey o şəxs ki, ona Hazreti Mikail beşikdə laylayacaq. Belə bir şəxs ki, dünya və dünyanın içindəkilərin qiyməti yox idi ki, İmam Hüseyin Aleyhisselamla müqayisə edəsək. Belə bir şəxs dünyada idi, şəhid oldu. Və şəhid olmağının səbəblərindən ən böyük də budur ki, din yaşasın, İslam yaşasın, Allahın Peyğəmbərinin dini yaşasın, Peyğəmbərinin gətirdiyi din aradan getməsin. Bunu yaşatmalıyıq. Əlhəmdülillah, bu günləri biz rahat əzadarlıq edirik İmam Hüseyin Aleyhisselam. Biz rahat məscidimizə gəlib namaz qılırıq. İbadətimizdə, itaətimizdə İmam Hüseyin Aleyhisselamın bu bərəkətindəndir. Əgər İmam Hüseyin Aleyhisselam şəhid olmasaydı, dini biz tanıyacaqdır o Muaviyyənin sifətində. Üçkili cəzəkdi, namazda qalacaq. Məsləzi şeylərdən istifadə edəcəkdi, namazda qalacaq. Onu da edəcəkdi, onu da edəcəkdi. Niyə? Çünki bir zamanlar çaşmış insanların əmirəl-müminin saydıqları Muaviyyə bu işlə başlıyor. Yezid bu işlə başlıyor. Din onların simalarında və onların gətirdiyi bidət kimi tanınmasın deyərək İmam Hüseyin Aleyhisselam öz canını fəda edəndə görsətdici xeyir. Sizin başa düşdüyünüz din bu dindir. Mənim cəddim Rəsulullahın gətirdiyi din budur. Və əsl dini onlara görsətdir. Biz o adamın məclisinə yığışırıq ki, bizim ona yığışmağımızda ola bilər, birinə başsağlığı verməyə gedək. Ata söylür, ana söylür, başı qarşı olsun, qonaq olaraq falan, heç görməsin bizim gəlib getməyimiz. Amma burada hamısının hesab kitab vardır. Yəni, ola bilməz ki, bir insan İmam Hüseyin Aleyhisselam barəsində nəsə bir niyyət eləyə, həmin o niyyətindən Allah və mələkləri və yaxud da ki, Əhl-i Beyt Aleyhisselam ya İmam Zaman Əl-Zəlullah Fərəzəm-i Şərif xəbərsiz bir nəfər danışmışam həkədə keçən dillərdə, padişahlardan birisi, çox da zülümkar insan imiş. Cəmatı zülm edəyəmiş. Bu öləndən sonra bir nəfər alimlərdən birisi görür ki, behiştədir. Yuxuda görür ki, behiştədir. Soruşur filan kez, sən axı bu adam deyirdin, dünyada zülm edirdin öz cəmatına, əziyyət verirdin, cəmatın haqqına girirdin. Necə oldu behiştəsən? Dedi, hə, bir günləri dünyada mən sağ olan vaxtı yatmışdım. Gecənin vaxtı yuxudan ayırdım, gördüm, həddindən artıq çox susuzam. Susuzluğuma tab edə bilmirəm. Durdum ayağa, tez su içdim. Su içəndə Kərbəlada İmam Hüseyin Aleyhisselamın 6 aylıq balası yadıma düşdü. Dedim, susuz dodaqlarına qurban olum, ya Əliyəsir. Gidim, suyu içdim. Dünyadan gedəndən sonra mənə əzab əziyyət verirdilər. Gördüm, bir dənə xanım yaxınlaşdı, qucağında da balaca bir sürdə mən uşaq. Dedi, onlar bu uşağa xatir hələlik əzab verir. O gündən bir məndən əzabı götürürlər. Bir dənə gecənin yarısı durub, heç kim eşidir. Özü eşidir, Allah da eşidir. Bir dənə Həzrət Əliyəsifənin yalan halda təvəssül eləməyi bir insanı hal edirəm sanır. Biz də bura bir addım götürürük, hamısı xəbər verdi, ha? Bütün mövzudan ki, bir-birinə zikirlər götürürlər, bir-birilərlə söhbətləri çatdırırlar. Bütün
yer alemi, bütün hamısı İmam Hüseyin Aleyhisselam'a gözyaşı döküyor, ağlıyor. İmam Hüseyin Aleyhisselam'a ahuvayı edin, biz eşitimi, bütün hamısı hesap aldı. Hamısı hesap aldı. Şenliğe dönüşüyor şeyler, yerler ağlar, köyler ağlar. O şeridin için, hakikaten İmam Hüseyin Aleyhisselam'ın Kervanası'na bakanda Hasan Sözü Seyyidiye kitabında yazır. Neçə şey İmam Hüseyin Aleyhisselam'ın şehadetinde neçə dənə şey təbiyyət öz reaksiyasını görsək. Heyvanlar idi, bitkilər idi, ağaclar idi, təbiyyətin özünün diyalması idi, havanın qaralması idi və s. ilahır. Neçə dənə böyük bir hadisələr baş verdi. Bizim xəbərimiz yoxdur, biz bunlardan qəflət deyir. Ama bizim her bir hərəkətimiz yazılır. Bu insan niyyəti olacaq gələn İmam Hüseyin Aleyhisselam məclisində iştirak edilir. 100% Hazreti İmam Zəmanəzər Allah Fərcəl-i Şərifin dəftərinə düşürür. Ki bu insan bu sayı çoxaldır. Nə qədər böyük alimlərimiz var. İmam Hüseyin Aleyhisselamı gözləşib döşmək barəsində, İmam Hüseyin Aleyhisselamı əzan saxlamaq barəsində, İmam Hüseyin Aleyhisselamı Məksiyyə, Roza, Xumar barəsində o qədər sözlərimiz var, o qədər sözlərimiz var. Bir nəfər gəldi meclisin qabağında, ola bilər ki, lap dəqiqliyinə deyə bilir, meclisin qabağında, hansısa bir meclisin qabağında. Bir nəfər Əllamı Təbatəbaiyyə dedi ki, aha, orada mənim məsələn ayaqqallarım var. Əllamı Təbatəbaiyyə götürdü, ayaqqallar qoydur, onunla bağlı. Gəlib ona hızlandılar ki, ki, bilirsən bu kimdir? Təfsir Əl-Mizanı yazan, Şiyənin böyük alimi, Əllamı Təbatəbaiyyə. Tanımıyordular, görüb Əl-Mizanı yazanlar. Əl-Mizanı Təbatəbaiyyə dedikler çox kəs olur, bak ki, Əl-Mizanı cırıl-cırıl olanmış. Yəni, belə sökülüb yox ha, yəni, püküb bağlayanmışlar. Gəlir Əllamı Təbatəbaiyyənin yanına, deyir, ama çox çox istəyir, bağışla məni, bilmədim. Elə bilim ki, bir dənə Adil Roza xansın, Məksiyə xansın. Əllamı Təbatəbaiyyə dedi ki, mən bu qədər ki yaşadım, bu qədər ki Məksiyə edim, kitab yazdım. Elmi işlərlə məşğul elədik oldum. Bunların hamısı bir dənə İmam Hüseyin Aleyhisselamı Məksiyə eləmədi. Bu qədər, Əl-Mizan kitabının sahibi. Buyurur ki, benim Əl-Mizanım İmam Hüseyin Aleyhisselam'a bir tane mersiyle beraberleştirebilmem. Yani İmam Hüseyin Aleyhisselam'a mersiye okuma bundan efsane. Deyir, ey şaş ben mersiye kan olayım. Əllamı Təbatəbaiyyə. Ve Allah'ın Behzat Rəhmətullah Ta'ala'yı buyurur ki, İmam Hüseyin Aleyhisselam'a gözyaşı dökmek gezi namazından efsane. Gece namazı kimi bir şeydir. Niye burada da gözyaşı düşmək, əməllərin bağışlanmasını, günahların bağışlanmasını, əməllərin qəbul olmasına xidmət edir? Orada da bir damcı gözyaşı əməllərin qəbul olmasına gətirib çıxarır. İnsanın içərisində bir halət dəyişir. İnsanın içərisi dəyişir. İnsanın daxilən ki İmam Hüseyin Aleyhisselam'a yanır, İmam Hüseyin Aleyhisselam'ın alnı yanır. İndi bəzilərində cürbəcür hallar Kərbəlada təsir eləmişdir. Məsələn, bir də təsir eləmişdir İmam Hüseyin Aleyhisselam'ın vidası. O alimlərdən birisi deyir ki, mən dünyadan gedəndə mənim boyuma bilərəm. İlk bağlayarsınızlar, ilk bağlayarsınız, bağlayarsınız, bilmərəm. Mənə İmam Hüseyin Aleyhisselam'ın bir daha rozasını verir. Ya birinci de Hz. Əbəl-Fəzl Əbbasın altta yıxılan vaxtı o rozasını verir. Biri Hz. Əli Əsrərdən, biri Hz. Əli Əşmər. İndi hər yer təsir edir. Əsasımızdır ki, bu İmam Hüseyin Aleyhisselam'ın gözyaşı dökməyin əhəmiyyətlidir. İmam Hüseyin Aleyhisselam'ın məclisində iştirak eləmək əhəmiyyətlidir. Onun için uzun uzadı məclislərin bir şey etmiş. Şam namazı yolu 6'dan 8'e gedir, 8'in yarısına gedir. 5-6'dan ömrəsi yoxdur, onun da
zaman dalışıb çıxıb gedirdi. Hazreti Resul-i Ekrem buyurur ki, İnnel Hüseyin misbahdır hüda ve sefinedir hüda. İmam Hüseyin aleyhisselam hidayet sırağıdır. Nicat kəmsidir. Bu hidayet sırağıyla insan özünü hidayet elətdirə bilər. İnsan hidayet olabilir. Bu İmam Hüseyin aleyhisselamın ki, Kərbəlası məktəbdir. Bu məktəbi insan mütalihə elədikcə, insan özünü gələ bilər. Başa düşer ki insanlığın nedeni. Yoksa bir adamı görürsen, ilk növbede senden sonra şöyle falan cesmar edin. Ya yanımda ne zamandı? Çok teşekkürcü adamı. Hani bir defa yanımdan cesim sen. Bir defa oturup bir mecliste çay içenden sonra ne zamandı? Böyle de ben ondan evvelden gözüm sürüyorsunuz. İçinizde hep bir ezel tanıdı, bir ezel tanıdı, bir ezel tanıdı. Bu ne zamandı? Tekvalı falan falan falan. Bizim mərifətimiz buna oxşuyur, İmam Hüseyin aleyhisselama olan mərifətimiz bila təşbih buna oxşuyur. Biz nə qədər İmam Hüseyin aleyhisselama yaxınlaşa, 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 yaxınlaşa mərifətimizi artıra bilərik. Ancaq yaxınlaşa, yaxınlaşa. Bir adam mahtəlinə baxa gələ İmam Hüseyin aleyhisselama yaxınlaşa, andıra İmam Hüseyin mahtəlinə mümkündür. Bir adam bilə-bilə istədiyi günahlar edəyir, gələr İmam Hüseyin aleyhisselamın mərifətdə olacaq, mümkündür. Çünki bu göz bir şeyə baxabilir. Allahın cavabına, Allahın nuruna. İmam Hüseyin aleyhisselam Allahın nurudur, İmam Zaman Allahın nurudur. Necə ki o kaynaq işlərinə baxanda adamın gözləri yaşanır, sonra gözlərini açabilir. Ancaq biz de günaha baxanda gözlərimiz yaşanacaq, o müqəddəs simaları görməyəcək. Müqəddəs simaları mərifətimiz olmayacaq. Müqəddəs simaları dərk edə bilməyəcək. İstəyirik ki, əgər mərifətli bir məsələni ələ gətirə bilər, həmin orada biz İmam Hüseyin aleyhisselama gözlə görüşmək istəyirik, mərifətli olmaq istəyirik, tanımaq istəyirik, Əhl-i Beyt aleyhisselama tanımaq istəyirik, Əhl-i Beyt aleyhisselama. Özümüzü yerə günahlardan uzaqlaşdıq. Çünki Kərbəlada, baxın, böyük-böyük məktəbdir, böyük-böyük dərsdir. Kərbəlada İmam Hüseyin aleyhisselam bir işləri öyrədir ki, Allaha görə özünü fəna eləmişdir. Salamat Peyğəmbərdə olun. İstəyirlər ki, bu hədəfində yayılmışsınlar. İmam Hüseyin aleyhisselamı sıxırdılar ki, hədəfində yayılmışsınlar. Özəl insanı istəyirlər sındırsınlar, sındırsınlar ki, hədəfində yayılmışsınlar. Amma İmam Hüseyin aleyhisselamı neyinə sındırdılar? İmam Hüseyin aleyhisselamı onunla sındırdılar ki, Əli Əkbərini gözünün qabağında doğradılar. Hazreti Əmər Fəslindən, Qasimindən, Hazreti Şirin Dilbası, Hazreti Rüqeyyədən, Hazreti Zeynəbin nalələrindən, batısından və s. və ilahı. Bunların hamısıyla İmam Hüseyin aleyhisselamı sındırırlar ki, əsr hədəf ki var, bu hədəfdən yayındırsınlar, amma yayındıramırlar. Niyə yayındıramırlar? Çünki Kərbəlada üstün sözlə, aşiqlə məşhur, bir-birindən razı niyaz edir. Hər tərəfdən istəyirlər bu əlaqə, dostlar, bayramı dostlar. Əli Əkbər deyir, bəli, İmam Hüseyin aleyhisselam ve Allahın arasında Əli Əkbər mani ola bilməz. Həzrəti Ərəfəz mani ola bilməz, filan mani. Nə idi, mərifət idi İmam Hüseyin aleyhisselamı bu yerə çatdırmışdı. Onun mərifəti idi, Allaha olan mərifəti idi ki, hər bir şey verməyə hazır idi İmam Hüseyin aleyhisselam. Tək o mərifət daha da güclənsin. Bunu görürsən, biz İmam Hüseyin aleyhisselama olan mərifətimizi necə əldə edirik? Filan kəsin bu günləri ad gün edir, Məhərrəm ayının biridir, ikisidir, beşidir, ya, onlar ona gedir, iki
İmam Hüseyin Aleyhisselam'ın atını sevilmiş görevli yok. Kardeşini sevilmiş görevli yok. İmam Hüseyin Aleyhisselam bize azizlerimizden de aziz. Atamız anamızdan da aziz. Bir halde ki ziyaret aşırı dedi. Diye bir ente ve ummi. Atam anam sana kurban. Başkasına ise şirkti. Ama mensullara demeyi ihtiyar verirler bize. Eğer bir adamcı soruşur, oraya gitmeyi olan yoksa buna gitmese de o merfetler derler. O insan merfette olabilmeyiz. O insan hiç vakti merfette olan bilmeyecek 100%. İmam Hüseyin Aleyhisselam o merfetler götürüp her şeyi verir. Her şeyi. Biz bilere haram meclisinden seçilmeye kudretimiz yoktur. Özümüz de dedik ki İmam Hüseyin Aleyhisselam, İmam Hüseyin Aleyhisselam. Bu boş merfetler insanı anlatır, anlatır, anlatır. Bir daha yüzü Cenab-ı Azrail gelip her şeyi elinlensin. Her bir şeyi elinlensin. O ezadadır, o filan, o filan. Ve İmam Hüseyin Aleyhisselam'ı göz yaşı düşmeye sevabı var, meclise gitmek. Savurlar filan var, filan var. Bes bunlar hamri. Ben o dünyada bunlar eləmişəm. Deyəcəklər sənə mənfətinlə qədər insan o qədər götürürsən. O qədər nə aparmışsın. İnsanın mənfəti nə qədər çox olsa, insan o qədər çox aparır. Az olsa az aparır. İmam Səhzad Aleyhisselam görür ki, bu şəhidlərin içərisində Əmim Həzrəti Əbəl Fəhrülləm Bas, İmam Hüseyin Aleyhisselam'ın mertliği çok büyüdü. Ona göre onu Nehre Erkem'in kenarında defnelerdim ki zaman onu ayrıca ziyaret edersin. İkinci, şehitlerin içerisinde Hz. Ebel Fazıl Abbas'tan çok mertliği olan Habib ibn-i Mezahir'dir. Ona göre de İmam Hüseyin Aleyhisselam'ın herhalde dağılmalı. Kapının ağzında defnelerdim ki zaman onu da ayrıca ziyaret edersin. Ama kalan şehitlerin hamısının mərifəti atama eğilindi, onların hamısını bir yerde dəfnedir. Bugün Hz. Ali Əsrə ve Hz. Ali Əkbər ki, istisna olmalıdır. Mərifət insanı yönlərdir. İnsan İmam Hüseyin Aleyhisselam'ın mərifətli olsa, evde zorablı giyinir ayağına, onu yerlə giyinir ki, ürəyində də danışa danışa ki, ağabı məclisində giyinir. Köynəyini giyinir, çorabını giyinir, baltanı giyinir, filan edin. Ve doğrudan da onu özü dəvət edir məclisdə. Görəsən, cəmat öz aləmində olan vaxtı, cəmat öz halında olan vaxtı, Allah'tan da onun bir kapıya çıxar, bir pencərə açar, nəsə görsə dərdir. Demirəm, ben qeyb aləmində, sabahları gələr ki, İmam Hüseyin Aleyhisselam gördü, filan edin. Müddam o düşür də, bu cümlə riyakar, riyakar hərəkətlər, yalancı, yalancı hərəkətlər. Allah'tan ona bir tane yol açar. Bir cığır açar insan için. Yavaş yavaş, yavaş yavaş insan gelip bir yere geçecek. Şeytan. Yanında selam aleyke ya Abba Abdillah diye gözünden yaşanır. İmam Hüseyin Aleyhisselam'ı selam verenin mertebe selam verir. Bilen kime selam verir, bilen kime selam verir. İmam Hüseyin Aleyhisselam mahallesindeki peygamber görür. İmam Hüseyin Aleyhisselam. Hidayet sırasıdır ben. İnsan İmam Hüseyin Aleyhisselam'ın kabul edilse bu hidayet sırasıdır. Bize yolu gösterir. Gelip çatan seyir. O hidayet sırasıdır ki diri ya ihtinaz sarantan Mustafir. Bizi düz yola hidayet eder. O düz yolu hidayet eder. Sırası İmam Hüseyin Aleyhisselam'dan. Ve nizat gemisidir. Kim buna savar olsa, bu gəmiyə minsə heç vaxtı qəlb olmayacaq. 100% qəlb olmayacaq. Niyə? Çünki bu ağamız Allah yolunda hər şeyi qəlb edir. Hər şeyi verir. İndi Allah'tan ona bir məqam verir. Kim seçim, mən İmam Hüseyin Aleyhisselamın müştəriyəm dediyimiz əvvəldə dediyimiz şəraqət. İmam Hüseyin Aleyhisselam mənim ağamdır. Hem o insan heç vaxtı dünya ve dünyanın sikamının içerisinde bakmayacak. Bu ahiret adamı olacak. Təqvalı insan olacak. İlahi bir insan olacak. Allah isteyen bir insan olacak. Bu mərifət yavaş yavaş insanı aparacak.
Görürlər, Said-i Umayyalar ki, mərifətli insanlar Kərbəlada İmam Səddin Əleyhisselam varlı dəfn edir. Həbib ibn-i Məzan, Aqsaqqal kişi. Görürsün ki, bizdə birinin yaşı 50-yə çatır, məhzizə gəlmir. Yox, görürsün, görmür daha filanlar. Həbib ibn-i Məzan Kərbəlaya gelmişdir. İmam Səddin Əleyhisselamın həbib, sən gedir. Sən elə bizi iləsin. Və ama bir öbür qapırsa saqqal alakmışam ki, mən indi qoldu hesabında. Mən gedəm ki, mən bir öbür üstünün qapırsa mən saqqal alakmışam. İftixara o xəyə. Və ona əzab mələkəsi yaxınlaşa bilər qəbirdə xeyir. Andıb Allah'a yaxınlaşmaz. Müslümdə o sözə şəhəri təhəri vurur ki, Məqamın mənzələtə baxacaq, İmam Hüseyin Əleyhisselam üstünün qabağında dizini yerə qoyub, üstünün bəlkə sən getməyəsən şəhərdə. Gör, əmər insanı haraqlar, ağalarda olan mərifəti insanı haraqlar. Heç bir razılaşmır, ama biz şəhərdə gəlmiş, biz sərdəş qoya bilməyəcək. Ta Hz. Əli Əsfərdən, Hz. Qasimdən tutmuş hamısına gedir, bütün səhabələrə gedir. Salama oxdaya da qaçsınlar. Yox, onlar ki, qaçmalıydılar, elə Aşura axşamı qaçdılar, getdilər. İmam Hüseyin Əleyhisselam aman verdilər. Bütün çıraqları söndürdülər, məşəlləri söndürdülər, çıxdılar, getdilər. Amma onlar ki, qalmalıydılar, onlar öz hədəflərindən əl çəkmədilər. Axıra görə, diyandılar, canladılar keçdilər. Ziyarət Aşura deyir ki, ürəklərinin də qidalandığı qanı tökdülər İmam Hüseyin Əleyhisselamla ayaqlar altında. Necə möhkəm diyanmışdır. Dərsdə xanım Zeynəb sallallahu əleyhə buyurur ki, mən Kərbəlada gözəllikdə onun kimi bir şey gördüm. Baxın, bir də nə gözəlliyə. Anası təzə ailə qurmuş. Oğlunu, gəlini gətirir Kərbəlaya. Gətirir oğlu, südünü sənə halal eləmirəm. Gedib İmam Hüseyin Əleyhisselamın qalbında canını şəhid verməlisin. Şəhid olmalısın. Gəlini də gətirir Kərbəlaya. Oğlunu da gətirir, özü də gətirir. Oğlun gedir, icazə alır, döyüşür, yaralanır, qaydır gəlir, arasında olsun. Yaralı halda gəlin görür ki, yaralıdır. Deyir, ana yaralı, əzri var, savabı var. Bəlkə də getməsin döyüşə. Təzə gəlin də bu cür məhvəz, həyat yoldaşınız. Anası oğluna deyir ki, südünü sənə halal eləmək. Ta görməyincə ki, sən İmam Hüseyin Əleyhisselamın rükabında şəhid olana qədər gözləyəm. O vaxta qədər sən sağ qalasan, mən sən südünü alınmam. Oğul gedir, döyüşür, şəhid olur, başını kəsirlər, atırlar ananın üstünə, ana götürür oğulun başını, alnını öpür, atır düşmədir. Biz Allah yolunu verdiyimizi alır. O gözəllik büyüdü Kərbəladır. Biz Allah yolunu verdiyimizi geri götürmürük. Gözəllik Hz. Qasimin şəhadəti. Gəlin biz azalmaz. Həzrət Əli Əkbərin şəhadətidir. Gözəllik dedi ki, İmam Hüseyin Əleyhisselamla Allah arasında olan o razı-niyaz, aşıqlar, məşuqun arasında olan o məhəbbəti qıran amillər heç biri qıra bilmədi. İmam Hüseyin Əleyhisselam liqallaha yetişdi ki, bu günlərdə onun məclisində şərafət verən, onun məclisində iştirak edən Allah Taala dünya və ahirət saadətini nəsib edir. Çox üzr istəyirəm, biraz xəstəlik. Ona görə Allah İmam Hüseyin Əleyhisselamın ehtiramına bizi dünya və ahirət İmam Hüseyinin qapısından ayaq salmasın. İlahi mərvərində bu günahlar üçün, bu əməllər üçün bahis olacaq, bizə əhl-i beytlərini ayıracaqsan, ayrılığa da qalırsa Allah ayırmaz.
İlahi Perverdigar, bu günahları ürtecek olmamıştan bizi bu dünyada var. İlahi Perverdigar, sana and verin izzet ve celal ve mehdaniyet ver. Kudaya bizi İmam Hüseyin Aleyhisselam'la yaşat, İmam Hüseyin Aleyhisselam'la dünyada var. İlahi Perverdigar, can veren de bizi İntizar seçen gözümüzü yollarda koyma. Ağalarımızı başımızın üstünde hamzın yapsın. İlahi Perverdigara. Andırık azamet ve celalına vehdanın yetme. Andırık İmam Hüseyin Aleyhisselam'ın senin yanında olan kulbu menziletine, senin yanında olan hürmetine, Kudaya ne kadar şifazeti olan, derdi olan, hastası olan, helal husus nezerde olan hastası. Sen ad verin İmam Hüseyin Aleyhisselam'ın hasreti evvel fezlül erbası olan muhabbetle. Kudaya bütün hastalarımıza, nezerimiz olan hazretlerimizi beraberinde bir hayır. İlahi Amin. İlahi Perverdigarım. Sana ad verin Hanım Zeynep Selamun Aleyhisselam'ın İmam Hüseyin Aleyhisselam'a olan muhabbetle. İmam Hüseyin Aleyhisselam'a olan sevgisine. İlahi Perverdigarım. Ne kadar şey, çetinliğinde olan, müşkülde olan, mümini müminatı, hamsı müşkülerini halledin. İlahi Amin. Borcu olan, evsiz olanlar, teslim et, öz fazlından, hamsını, borçlarını eda elemeyle, hamsını, ev sahibi elemeyle, bütün hazretlerine reva eyle. İlahi Amin. Kudaya, Kudaya'nın anveri gizlet ve celalına her o şahsler için, İmam Hüseyin Aleyhisselam'ın bu tezelerinden, suyu istifade edin. Bazı işlere el atmak isteseler. Onları tezine mehfine abud edin. İlahi Perverdigar. An verin azamet ve celalına vehdaniyet ver. Bu halde hizmet edenler ve hayalet edenler mehfine abud edin. İlahi Perverdigar. An verin izzet ve celalına esarette olan esirlerimize, torpağlarımıza nicat ver. Ağamız İmam Zamanı Eczalallah Ferazah-ı Şerif'in zuhurunu tercih edilir. Kudaya Kudavunda İmam Hüseyin Aleyhisselam'ın sübetinde İmam Zamanı'nın yanan kalbine tescilli cinayet edilir. İlahi Perverdigar, bizim halisane başsağlıklarımızı İmam Zamanı'nın huzuruna yedir. İlahi Perverdigar, an verin izzet ve celalına vehdaniyet ve İmam Zamanı'nın zuhurunda olan maniyeleri tezinden aradan kaldır. Ya Rabbi.